dedilər ki, əgər sən istəmirsənsə həbs olunasan, yəni ailə, uşaq fikirləşirsənsə, sən bura qol çəkməlisən, canını qurtarmalısan. Tələb edirdilər ki, sən partiya sədri Əli Kərimlinin əleyhinə ifadə verməlisən. Yəni, o ifadələrə qol çəkməlisən. Mən etirazımı bildirirdim ki, bu olmayan bir şeydir. Mən olmayan bir şey necə qol çəkə bilərəm? Doqquz ayıb tutsaqda qalandan sonra yenə 3 il, 1 ay şərt azadlıqdan məhrum olundum, 2 il, 6 ay sınaq müddəti olmaqla. Və həmin müddətdən əziyyət çəkirəm, yəni işsizlik, heç harada işə götürmürlər. Yəni gedirəm bir çox iş yerləri, yəni arayış istəyir, məhkumluq haqqında arayış istəyir. Mən də Hasan xidmətə yaxınlaşıram məhkumluq haqqında arayış almağa. Mən Hasan xidmətdən məhkumluq haqqında arayış verirlər, sadəcə orada maddələr, 10 dənə, 9 dənə maddələri yazırlar, verirlər. Onu da heç bir idarə, müəssisə qəbul etmir ki, sən orada elə bir maddələr var ki, dövlət çevrilişinə cəhd, kütləvi ixtişaşlar, polisə müqavimət, daha bir neçə maddələr. O maddələrlə də heç bir yerdə işə götürməzlər, yəni normal insan qəbul eləməz, yəni o qədər maddə cinayətkardır, bunun nəyini işə götürüm. Halbuki elə bir şey yoxdur, mən cinayətkar deyiləm. Mən düşünürəm ki, bunlar hamısı qurama iddiamlardır, yəni sifarişlidir, mən bu həbsim və orada 36 nəfər həbs olunan cəhbəçilər hamısı yəni, quramadır mənimlə bərabər.